Vətən naminə ölmək şərəfi hər qəhrəmana nəsib olmur. Amma vətən sevgisi həm də onun üçün yaşamaqla ölçülür. Amma kimliyindən asılı olmayaraq, heç kim vətən üçün canından keçənləri unutmamalıdır. Agarunov Albert Agarunoviç 25 aprel 1969-cu ildə Bakıda dünyaya gəlib. Orta təhsilini də burada alıb. Hərbi xidmətini Gürcüstanın Xalkalaki rayonunda keçib. O, starşina rütbəsi alaraq tank komandiri vəzifəsinə qədər yüksəlib. Ordudan təxris olunduqdan sonra Bakıda əmək fəaliyyətinə başlayıb. O zaman yeni yaranmaqda olan milli ordumuzun yüksək ixtisaslı tankçılara böyük ehtiyacı var idi. Təbii ki, neçə-neçə vətən oğlu kimi Albert də özünü yalnız ön cəbhədə görürdü və tezliklə tank komandiri olaraq Şuşaya yollandı. Onun və dostlarının şücaəti tezliklə hər yerə yayıldı. Cəsur tankçı Xankəndi, Daşaltı, Cəmilli istiqamətlərində düşməni pərəmpərən salır, onların hərbi texnikasını və canlı qüvvəsini məhv edirdi. 1992-ci il may ayının 8-də düşmən tankları Şuşa-Laçın yolunda göründü. Ermənilər Laçına gedən yolu kəsməklə Şuşanı mühasirədə saxlayırdılar. Albert döyüş əmri alaraq özünü hadisələrin mərkəzinə atdı. O, sərrast atəşlər açır və uğurlu həmlələr edirdi. Nəticədə bir neçə düşmən texnikası məhv edildi. Amma sonuncu hücum planı yağı gülləsi ilə yarıda qaldı. Gənc komandir döyüş meydanında şəhidlik zirvəsinə ucaldı. Azərbaycan Respublikası Prezidentinin 7 iyun 1992-ci il tarixli 833 saylı fərmanı ilə Agarunov Albert Agarunoviç ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Bakı şəhərində Şəhidlər xiyabanında dəfn olunub. Təhsil aldığı 154 saylı orta məktəb şəhidin adını daşıyır.